Bugünkü videomuz qarşınızdakı insanları daha yaxından tanımağınıza kömək olacaq. Hər birimiz bəzi insanlar haqqında ətraflı informasiyaya sahib olmadıqda onun necə bir insan olduğunu təxmin etmədə çətinlik çəkirik. Hal-hazırda sizə tövsiyə edəcəyimiz 9 psixoloji sual sayəsində qarşınızdakı insan haqqında bir sıra məlumatlara sahib ola biləcəksiniz. 1. İçində öldüyünüz tarixin yazılı olduğu bir zərf alsaydınız, açıb baxardınız. Bu klassik sual ilə qarşınızdakı insanın qismətə, inanclara və həyata bağış bucağını asanlıqla dəyərləndirə bilərsiniz. 2. Özünüzlə dost olardınız. Bu suala verilən cavab insanın özünə olan güvəni və sayğısını, özü ilə əlaqəli dəyərləndirdiklərini, öz xarakterinə məmnun olub olmadığını göstərir. 3. Əgər insanların sahib olduğu bir xüsusiyyətini, sosial status, pul, xoşbəxtlik kimi şeyləri ölçən bir cihaz olsaydı, bu cihazın nəyi ölçməsini istəyərdiniz? Bu sual ilə qarşınızdakı insanın həyatda önəm verdiyi xüsusiyyətləri öyrənə bilərsiniz. 4. Digər insanlardan fərqli olaraq nələr edirsiniz? Bu sual ilə insanın gündəlik həyatda necə yaşadığını, hansı sərhədləri olduğunu, hobbilərini və ya zövqlərinizin uyğunluğunu təxmin edə bilərsiniz. 5. Partnyorunuzu aldatsanız, amma o bunu heç vaxt bilməsə, bunu ona yenidə deyərdiniz. Bu sualın cavabında qarşınızdakı insanın davranışlarını, doğru və yanlış dəyərləndirmələrini görə bilərsiniz. 6. Günlərin bir-birini təkrar etdiyini düşünürsünüz? Bu sual insanların nə qədər monoton yaşadığını ortaya çıxara bilər. 7. Qadınlar və kişilər fərqli planetlərdə yaşasaydı, bu planetlərin nə kimi xüsusiyyəti olardı? Bu sual qadın və kişi münasibətlərində cinsiyyət rollarına bağış bucağını öyrənmək üçün insana soruşa biləcəyiniz bir sualdır. 8. Uşağınızı doyurmaq üçün uğurluq etmək sizi əxlaqlı bir insan mı edər, yoxsa cinayətkar mı? Bu sual da insanın məsuliyyətlərinə qarşı bağış bucağını və ərdəmlərini ortaya çıxara bilər. 9. Pul dərdiniz olmasaydı, hansı iş görmək istəyərdiniz? Bu sual qarşınızdakı insanın içində qalan istəklərini, ən dərin həyat arzularını və həqiqətə çevrilməyən xəyallarını göstərə bilər. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.